Kim? Mama. Hə, döy dənə qapını döy. Sən də döy, dənə, sən də döy. Mama. Ata. Mama. Mama. Açıqdır deyir. Hə, açıl. Mama. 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 Eyni soyundan, eyni soyundan, şarj edirsən. Hə, son görür. Hı. Aqqan nə tər soyunursan? Hə. İndə yox, yerə soyunmur mən. Hə, indi çıxaq görüm yəni. Otur, otur, çıxart. Otur. Aha. Hə, indi çıxart. Hı. Vay can, çıxardanmadın? Yox? Çıxardanmadın sən? Hani, aqqan hani? Burada. Haradadır? Burada. Hə, çıxar görün. Əyini qaldır, əyini qaldır. Qaldır. Ay, sağ ol, bunu çıxar. Ay, sağ ol. Bunu da çıxar. Ay, maladis. Hə, indi dur, dur, qutqanı çıxardıq. Həndisi qurtqanı soyun. Papağı çıxar da əvvəldə, papağı çıxar. Hə, apar yerinə qoy. Ora, ora, ora qoy. O, ay, sağ, hə. Hə, hə, indi gəl bura. Hə, indi qurtqanı çıxar. Hə, qurtqanı hanı, hanı, çıxar görüm. Hanı, qurtqanı çıxar, belə də soyun. Soyun. Çıxar. Hı, onu da çıxart. Hə. Ay, maladis.